Salam uşaqlar. Bu gün 8-ci sinif üçün rus dili, russkiy yazyk dlya 8 klassov. Peredostravstvuyte, rebyata. Russkiy yazyk dlya 8 klassov u nas segodnya i uroq 6-oy. Uşaqlar, kitabım belə bir gündədir, yəni kitabı belə almışam. Nə demək istəyirəm? Heç vaxt kitabı bu günə salmayın. Kim olur olsun. Lafa kitabını özünüz öz pulunuzla alırsınız. Heç vaxt e, kitabı belə günə salmaq lazım çünki kitab bizə bilik verir. Bilirsiniz. Yəni hər bir ola bilər ki, bu kitab sabah sizin bacınıza ya da qardaşınıza düşə bilər. Ona görə də bu kitabı eş vaxt bu günə salmaq mən çox əsəpləşirəm. Bax kitab, baxın görün nə gündədir. Hə. Yəni ın, nə demək istəyirəm uşaqlar?

Orda Kuba şairinin bir Jose Marti adında Kuba şairinin bir sözü var. Öyrənmək istənməyən heç vaxt əsl insan ola bilməz. Çox gözəl sözlər deyib. Mən oxuyuram və tərcümə edirəm, uşaqlar. Всем известное слово школа происходит от греческого школы и означает досуг, отдых. Я не буду школа, сюзу, юнанза, школы, а сюда вахты мехтер. Почему сегодня этим словом называют главное место работы школьников? Будем бы все изменять облярн эсэс и шьерет я не адланер. А все началось в древней Греции. Хершие кедим юнанстан нам пошла да. В первом веке до нашей эры там, где собирались люди, Стали строис полукруглые скамейки для отдыха. Deməli, eramızdan əvvəl 1-ci əsrdə istirahət üçün yarım dairəvi belə skamyalar düzəldirdilər. Aha. Na nikh mozhno bylo posidet' i pobesedovat'. Onların üstündə, yəni məsələn, oturub söhbət eləməy olurdu. Aha. Vozhe эти места стали использовать философы. Ага. У них появились постоянные слушатели, древние греки. В свободное время от работы время стали посещать эти места и слушать философов. Я не беля тайми dinləyiciləri oldular. Yəni nətər deyim sizə, qədim yunan insanları, yəni onlar ə, işdən bir boş vaxtlarında gəlirdilər və onların söhbətlərinə qulaq asırdılar uşaqlar. Və skameyki ələ otoxa sta li mestom oživlönıx diskussii. Deməli bu e, istirahət kamiyaları qızğın müzakirə yerinə çevrildi. Skam ə, Takim obrazom lyudi stali popolnyat svoyi znaniya. Belə insanlar öz biliklərini artdırmağa başladılar. Sovremenem vstrechi uchitelya i uchuynikov stali postoyannymi. Uje ketedega, yəni vaxt keçdikcə müəllim və şagird tələbə yəni daimi yeri oldu bu müəllimlərin, tələbələrin, şagirdlərin. Aha, sə dəcəliyü byli, a, vozvedeno uchebnye zavedeniya. A, ona onlar uje bu məqsədlə təhsil ocaqları başladı yaranmağa. Aha, oni stali nazyvat'sya sholami. Onların adı shol idi. Tak poyavilos slovo shkola - mesto, gde mozhno bylo poluchit' obrazovanie. Belə məktəb sözü ortaya çıxdı və Məktəb, yəni yer harda təhsil ala bilərdin də. Şirokaya rasprostranenie eto slovo poluchilo tolko v 15-17-ci vekalarda. Yəni bu söz, yəni məktəb sözü yalnız 16-17-ci əsrdə geniş yayılmışdır. Da etovo vremeni vmesto nego upotreblyali slovo uchilishche. O zamana qədər yəni uchiliş sözü istifadə olunurdu uşaqlar. Bağ belə. Hə, uşaqlar, indi keçəy bizdə burada sözlərimiz var. Dosuk asuda vaxtı, polu kruglu yarım dairəvi, slushitel dinləyici, oživlönnaya diskussiya qızğın, bay sələr müzakirə ya da takım obrazam. Burada bu dir. Popolnyat znaniye, bili artırmaq. Poluchit širokoye rasprostraneniye, geniş yayılmaq. Со временем заман кечdi içə. Aha, keçək birinci tapşırığıımıza. Burada da yazılıb: Подберите синонимы к данным прилагательным. Употребите их с подходящими с подходящими по смыслуs substantiivlər. Deməli, burada sinonimləri tapmaq lazımdır. Burada da sözlər verilib. Yəni, prilogatelnə sifətdir və onları isimlə bir yerdə söz birləşməsi biz düzəltməliyik. İndi ə, sinonim, bilirsəniz ki, sinonimi - это слова, которые произносятся и пишутся по-разному, но и имеют, значит, одинаковый или близкое значение. Ну, например, работа, дело, труд. Yəni ə, Azərbaycan dilində də deyim bir dəfə ki, yəni yazılışı və deyişi müxtəlif olan, lakin yəni eyni və ə, ə məsələn yaxın mənaları bildirən sözlərə sinonim deyilir də. Yəni ürək, könül, qəlb deyirik. Bax, sinonim budur. Yəni bu qaydaları da yadınızda saxlaq. Və keçək mən yazım. Ya da belə eləy uşaqlar. Deməli, populyarny, məşhur. Populyarny və izvestny deyə biz yaza bilərik, uşaqlar. Populyarny, izvestny. Slozhny, çətin. Сложный, трудный, смелый, смелый, храбрый, часур, грустный, кядарри, и печальный, печальный, большой, большой, бюч, огромный, диабелярик, угу. влажный, нем, ве, сырой диабелярик, угу. ве, скупой сюзю, хасис, жадный sözü ilə yaza bilərik. Və belə bir e, sözlərdə yaza bilərik, uşaqlar. Burda mən sizə e, yazım. Mhm. Uh -huh. Və biz yaza bilərik. Məsələn, популярный, известный, düzdürmü? Популярный, məşhur, популярный, известный, fərqi yoxdur. İkisindən birini yanında yaza bilərsiniz. Məsələn, belə. Məsələn, yazdınız популярный. Популярный. Yazında yazdınız ki, известный, düzdür mə tapırsınız. Известный, известный. Və yanında yaza bilərsən. Məsələn, популярный, известный kim ola bilər? Məsələn, şair ola bilər, yazıcı. Давайте писатель. Писатель. Fərqi yoxdur da, популярный yəni məşhur olur. Ya da məsələn, сложный yaza bilərsiniz. Məsələn, сложный. Это трудный. Трудный. На ola bilər. Məsələn, yazaq test. Трудный. Sonra смелый. Смелый, xəbri demişiniz, xəbri yazırsınız və məsələn воин, əskər yaza bilərsiniz. Sonra məsələn грустный yazmısınız, грустный. Грустный. Yanında sinonimin yazdınızmı? Peçəlni. Və məsələn трек, mahnı da, yəni грустный трек. Aha. Yətdə məsələn большой, ogromный. Большой. Янанда нам огромный. Вен, большой подарок. Хадия, пюч. Подарок, я забелярсынгас. Сура влажный. Не, я влажный. Вен, я зарсынгас, сырой. День, джун. Ага. Наслен, скупой, жадный. Скупой, жадный я зарсынгас. И я зарсынгас человек. Асисадан. Человек. Беля, шахлар. Кечай и кенди тапшырыга. И кенди тапшырықта да Поставьте существительно форму единственного числа и употребите их с прилагательными. Используя текст вместо работы школьников. Мясо, дискуссии, закиралар, слушатели, и диляр, греки, юнаннар, беседы, сёпятар, скамейки, скамейкалар. Я не бурда дзям халында шахлар. да буну... Бузюздарик, яряй, Ə məsələn tək halda yazaq da uşaqlar. Tək halda yazaq ya, və ə, onlarla söz birləşməsi düzəldək. Gəlin yazaq. 2. Məsələn, diskussi diskussi yazdım uşaqlar. Diskussi, yəni burada çoxdu da müzakirələr. Amma biz onu tək halda yazanda necə yazırıq? Diskussiya. Diskussiya. Diskussiya uşaqlar. Diskussiya. Mhm. Mm məsələn, ə, sifət üstəgəl isimdə bilirsiniz ki, bir söz birləşməsi düzəldəndə necə olur? Onların məsələn forması. Məsələ isim üstəgəl isim, ə, sonra sifət üstəgəl isim ya da fel üstəgəl isim, düzdürmü? İndi burada da eyni şey, yəni prilogatelnı sifət verilib, isimlə Сifatlar bir ver, e, isim verilib, isimdir. Və sifətlə bir yerdə biz söz birləşməsini düzəltməliyik. Прилагательное плюс существительное. Ну давайте, дискуссия, тянда оживлённая, məsələn. Qızğın оживлённая. Дискуссия yazaq. Дискуссия. Так беля. Sonra, a, слушатели слушатели. ама в единственном числе, единственном числе, то есть у нас будет слушатель. Темяль постоянный. пеляязах постоянный слушатель. Постоянный слушатель. Слушатель. Шахлар пеля. Сонра. Греки уланда. бездаязах грек. Так. Древний грек я один. Юнан. древний грек. Ага, сонгра, философ, беседа, беседы, философская беседа. Да, я Философская, философская беседа, беседа. Ага, и скамейки. Если в единственном числе, то это будет скамейка. Он да, я захти полукруглая скамейка. Я не яром да весь скамейка. Или... Полукруглая скамейка. Угу. Скамейка. Похвеля у шахлар за, бурда бурдада. Употребите данные существительные со словами много, мало, несколько. Запишите полученные словосочетания. Бурдада. Много чох, мало аз, несколько нетя, да, бирнетя. Я не буларна. Инде бурда сюздар верлив. Сумка, демяли чох. də somqalar var, məsələn, azdır ya da bir neçədir. Necə olacaq? Burada da sonluğu dəyişməlidir, uşaqlar. Məsələn, üçüncü. Mən yazım. Üçüncü. Это уже будет в родительном падеже. Много чего? Сумок, зда- здания, məsələn. Bax belə. İndi mən yazıram, məsələn, belə yazaq. Tutaq ki, birinci idi. Mən belə yazıram ki, много мало И, например, несколько, несколько. Я сколько да я с например, в родительном сколько. Ага. Беля, сумка. Берендиси. Не делал Много сумок. Мало сумок. Несколько сумок. Кюрсун узми. Эйни бездес сон лухту. Родительный падеж. Ага, во множественном числе я не а, джам. алда много çox yazırıq сулмоқ ага sonra zdani zdani sonra uşaqlar Mhm burda chelovek chelovek уже burada chelovek bir insandır uşaqlar chelovek bir insan olduğuna görə onu deyə bilmərik ki mnogo chelovek Da? Düz gəlmir. Yəni bunu biz cəm halında tam kökündən cəmlənəndə bu kökündən dəyişən bir sözdür, uşaqlar. Hə, uşaqlar. Bax, "çilovək" sözü var burada. "çilovək" tək bir insandır, amma rus dilində ə, cəmdə olanda kökündən dəyişən bir forması var. Onu ə, rus dilində suplektivizm deyirlər. Супплетивизм - это когда формы единственного числа имеют различные корни. Мəsələn, kökü tam dəyişəndə, yəni, məsələn, "çilovekt"sə mən sizə yazım. Bax, məsələn, "çilovekt"sə birdir də, "çilovək". "Çilovək" insan. Və bunu çox kökündən dəyişərək cəm halda люди deyilir, insanlar, люди. Görsünüzmü, люд, человек и люди tam başqa sözdür. Və belə bir söz var, məsələn, ребёнок. ребёнок. uşaq, düzdürmü? 1 ребёнок, tək olan, məsələn, tək qaldı. Amma də xaldı uşaqlar. Это уже будут дети, uşaqlar. Tam dəyişilir. Və məsələn, elə bir formalar var ki, məsələn, ancaq Bilirsəniz ki, məsələn, mori maria deyirik, kniga knigi. Yəni elada forması var ki, sonluq yox, məsələn, sufiksi dəyişir. Məsələn, mat ana sözü mat və çox mnoqa mater deyəndə materi deyirik. Bax, baxın, mat, potom yer sufiks və i gəlir. Materi gəlir. Mat və uje cəm də materi də. Burda sufiks uje Burda başqa formada. Burda tam kökü dəyişir. Burda kökü dəyişilmir, amma sufiks əlavə olaraq məsələn materi olur. Ya da məsələn, deryevi. Məsələn, bir dənə dereva dereva ağac və çox olanda yazır deryevye. Derevye. Ya məsələn, сын oğul. Çox cəm halda olanda synaviya. Synaviya. Bax belə uşaqlar. Yəni belə bir Гайдалар да вар. Яхши, Кетя, Инди бурда язлов человек. Не язмалы их бурда Человек язылырса много. Месля, людей, несколько людей. Месля, людей язырых. Людей язабиларей. Сонра, чашка сюзи. Ага, много чашек язырых. Чашек ула. Чашек. Ева много мало несколько карандаши. Карандаши, uşaqlar, qələmlər. Bax belə olur. Munoqa həm də deyə bilərsən ki, Munoqa qələmi, mala qələmi, neşkolko qələmi. Ya da mnogo çaşaq, mala çaşaq, neşkolko çaşaq. Aha, ikinciyə keçək. Бурда да ейнеше. Кресла, ребенок. Бах, ребенок дедим. Чокюнен, я не джемлененде. Чокюнен дешлен сөзду. Я не, бурда уже билисенски олажи дети, да? Например, много детей. Бах, беля. Я зах пуларада. Угу. Бурда да Много, мало, да несколько. Несколько. Ини. Ага. Кресла. Кресел много. Кресел Язарах. Ага. Много детей. Мало детей или несколько детей. Много марок. Марок я забелярий. Ошибок. Ошибок я забелярий. Стульев. Стульев. Ага. Пятинджи я шахлар. Эй, не много, мало, вя несколько мя Вахткедер, ага. Языров, девушка, много девушек, девушек Шахлар, много комнат, комнат. Вот так, ладно, вот так. Зданий, много зданий, много зданий, много страниц, страниц, много страниц, много портретов портретов, uh -huh. портретов, вятерт, дырд. вятерд много, мало, вя несколько, uh -huh. раз я здесь сюрстира, ага, героев, писем, много, мало писем, несколько писем, мало, например, много альбомов альбомов, окончаниям вчёрверим. Мəsələn, burada da söz var, belə. Герой письмо альбом, burada человек, təzə kitablarda sizdə друг da yazılıb, burada mən baxmışam PDF versiyasında. Aha, orada человек yerinə друг yazılıb. Yəni друг o da друзья. Мало друзей. Друзей, şaxlar. və деревьев. Mən dediyim kimi деревьев. Mhm, mənalıca, dərəbə, məla, neçə dərəb yə. Bax पिला uşaqları və bizdə 4-cü tapşırıqdır uşaqlar. Məndə köhnə versiya olduğuna görə kitab e, PDF də versiyasına baxanda orada şəkillər də tam başqadır. Yəni kimdə e, şey varsa, e, təzə kitabdansa, yeni kitabdansa, orada 5 dənə biz, yəni e, belə səhfləri tutmalıyıq şəkildə. Yəni burada napisna məktəbə, bu, qədim Yunanistanın məktəbi. Yəni burada ə, bu oğlanın başında 4 günç universitet qutarında, dentist qutarında 4 günç papaqlar ol. O papaq bunun başında qələm, saat var divarda səhifələnmisə və mikroskop da var. Yəni ən beş, yəni qələm olmayıb, o vaxtı 1, bir, bir səf. Burada arxada xəritə var idi. Xəritə o da onun ona düşmür, yəni səhv orda. Burda, aha, saat var idi, o da düz deyil, mikroskop da sonra oldu. Sonra bax oğlanın başındakı o papaq. Yəni 5 rucka, karta, mikroskop, şapka və çəsi. Bax belə bir səfrlər var. Aha, uşaqlar. Keçək 5-ci tapşırığa, yəni 5-ci də tapşırıqda nəyə deyilir? спешите, употребля... употребив слова в скобках в нужном падеже. Ага, я зах. сегодня на улице, демяли между тем и тем без сонного дуэт мяли нельзя. Сегодня на улице, где на улице очень холодно, Темяли будет на улице. Угу. Будет на улице. Я не за... я на улице. Е. На улице. Очень холодно. Занятия по физкультуре проводятся на стадионе. Мой старший брат работает инженером на заводе. Где? На заводе. Мы идем на остановку. На остановку автобуса. Лейла учится в музыкальной академии и в парке около аттракциона было много детей. Uşaqlar, ikinci hissəni də çəkərəm sizin üçün. Sağ olun. Görüşərik.